Her birinizi Perviz Melmi YouTube kanalına salamlıyorum aziz şagirdler ve abituriyentler. Bugünkü videomuzda 11. sınıf buraxılış imtihanına dəstək məqsədilə riyaziyyatdan maraqlı sual tiplərinə baxarıq. Bəzi sual tipləri var 9. sınıflara da aiddir. Yəni 9. sınıflara da baxa bilənlər bu videoya. 9. sınıf buraxılış imtihanına hazırlaşanlar da izləyə bilənlər. Online hazırlıqlarımızda qeydiyyat üçün ekranda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Gəlin keçid alaq suallara. İlk nömrəli sualda belə bir tənliklər sistemi verilib. Bu sistemdən x kub plus y kub cəmini soruşuruq. İlk öncə biz x kub plus y kubu gəlin açaq bu ifadəni. Yazdıram x kub plus y kub bərabər bir açılış necə idi? X plus y vurulurdu. X kvadrat minus xy plus y kvadrat. İndi bu ifadəni biraz da sadələşdirmək olar. Necə? Məsələn, elə x plus y olduğu kimi qalsın, vurulsun. Burada x kvadratı y kvadratın yanına gətirirəm. Yəni yazıram, kvadrat plus y kvadrat və qıraqda çıxsın x y. İndi x kvadrat plus y kvadrat qıraqda qeyd edirəm. Bunun özü də açılır əslində. Bunun iki növ açılışı var əslində. Biri x minus y-nin kvadratı plus 2x y. Digər növ açılış isə x plus y-nin kvadratı çıxılsın 2x-y. Hansı biri bizim üçün sərfəldirsə onu qeyd edirik. Bizim üçün ikinci yazdığım sərfəldir. Çünki x plus y bizə a olaraq verilir. İkinci yazdığımı qeyd etsəm əgər, o zaman belə olacaq. X plus y vurulsun. Olacaq burada x plus y üzəri 2, yəni bunların kvadratı. Çıxılsın 2x-y var. Bir də fikir versək, burada da qıraqda çıxılsın x-y var. Yəni, çıxılsın 3xy olur. Bəzən bunu hazır düstur şəklində verirlər. Yəni bunu açılışını bu cürdə bu növ düstur şəklində qeyd edirlər. 3xy. Yəni həmin o düstur buradan açılışır, çıxır. İndi x plus y verilib də a'dır. A vurulsun. X plus y yenidən a olduğundan olur. A'nın kvadratı çıxılsın. Xy b'dir. 3 vurulsun b. Cavabımızı elə bu cürə saxlaya bilərik və yaxud da açaq ən yaxşısı. Açaq olur A kub çıxılsın 3AB. Keçid alaq növbəti sual. Üç bucaq sualıdır. Verilib ki, tərəfləri AB, BC və AC ölçüləri verilib. ABC üç bucağında BM-dən bölünür. Öncədən şəkil çəkmişim ki, burada vaxt itkisi olmasın. Həmən bu BM-dən böləni M nöqtəsində AC tərəfini kəsir. AM'in uzunluğunu soruşur bizden. AC'nin öz uzunluğu bilirik ki 10'dur. Bu aydı məsəlidir. Bu da tənböləndir. Tənbölən var. Tənbölənin də xassəsi var. Onu tətbiq edərik. İlk öncə AC ümumi olaraq 10'dursa, mən bura bir x deyirəm özündən. Bu tərəf olur 10-x. Nəticədə bunların cəmi yenə 10 edir. Sonra tənbölənin artıq xassəsi bizim yadımıza düşür. Xassəsi bu olur ki, tənbölənin xassəsi burada. Elə bil ki, x-in 6'ya olan nisbəti bərabər olmalıdır. 10-x-in 9 olan nisbəti. Yəni, solda olan oturacaq hissəsinin sol yan tərəf olan nisbəti bərabər olmalıdır. Sağda olan oturacaq hissəsinin sağ yan tərəf olan nisbətində. İndi, buradan biz tənasub vurub x-i tapa bilərik. Yazırıq, 9x bərabərdir. 6 vurulsun, 10-x olur. 60 çıxsın 6x. Və 6x-i sola keçirsək, olacaq burada 15x bərabərdir 60-a və x-i də bərabərdir 4 olaraq tapılır. X-i 4 tapdıq. Bizdən AM-i soruşur. Elə AM-in ölçüsü də x olduğundan elə cavabımız 4 olaraq qalır. Növbəti sual kub ilə bağlı bir sualdır. Verilib ki, kubun tam səthinin sahəsi 216 cm kvadratdır. Təpəsi kubun üst oturacağının simmetriya mərkəzində, yəni üst oturacağının tən ortasında oturacağı kubun alt oturacağı olan piramidanın həcmini tapın. Yəni bir piramidə olsun. Piramidanı çəkmişik burada. Oturacağı da bu verilmiş. Deyək də kubun oturacağıdır. Alt oturacağı. Baxın, oturacağı burada təsəvvür etdim. Yəni təsəvvür yaranmışsın. Burada bir piramidə əmələ gəlib. Bizdən həmən bu piramidanın həcmini soruşur. Həcmini tapmaq üçün ilk öncə biz ölçüləri tapmalıyıq. Bir neçə ölçüləri tapmalıyıq. Piramidanın həcmi düsturu bildiyimiz kimi. V bərabərdir. 3-də 1. S oturacaq vurulsun H-dır.
Görürük ki burada S oturacağa ihtiyacımız var ve hündürlüğe ihtiyacımız var. Onun için biz burada ilk önce tapmalıyık. Hemen bu kubun hündürlüğünü tapmak için de gerek biz bunun tarafını ölçsün bile. Hemcinin oturacağının sahasını tapmak için de gerek tarafını ölçsün bile. Onu hardan taparım. Tam sətin sahası 216 yapar. Tam sətin sahası bilirik ki 6a kvadrat ile hesaplanır. Yani bir üzün sahası a kvadrat olsa tam sətin sahası 6a kvadratdır. Eğer bu 216 olarak verilibse bir üzünün sahası 36 tapılır. Ve biz de bir üzün sahasının burada qeyd edirəm S düz. Biz de bir üzün sahasının yani uzunluğun eni olan hasili A vurusun A olduğunu bilirik. Düzdür. Yani A kvadrat 36 ise o zaman bir üzün ölçüsü 6 olarak tapılır. Yazıram burada A beraber 6. Daha doğrusu özür sayın bir tilin uzunluğu 6 olarak tapılır. Kubda da hemçinin bütün tiller birbirine beraber. Yani uzunluk, en hündürlüğü hamısı A'dır. Ve her birisi 6'ya beraberdir. Bu da aydın oldu. Şimdi həcm üsturundan göründüyü kimi biz S oturacağı bilməliyik. S oturacaq da oturacaq da kvadratdır. Da oturacaq hissəsi kvadratdır. Kvadratın sahəsi de uzunluğun eni olan hasili. Yəni 6 vurulsun 6 ilə hesablanacaq. Bir dənə şübhəli qaldı. Yəni bu tapa bilmədiyimiz hündürlük. Hündürlüyü necə olur? Fikir verək. Bu piramidanın hündürlüyünü endirsək, elə baxın. Bunun hündürlüyü elə tilin uzunluğuna bərabərdir. Nəyə görə? Çünki yuxarıdan aşağıya qədərdir. Elə bu til də yuxarıdan aşağıya qədərdir de. Demək elə bu tilin uzunluğuna bərabərdir. O zaman dilin uzunluğu da 6'dır da, hündürlüğü de oldu 6. İndi yerine koyup tapırıq həcmi. Ve beraberdir 3'de 1. S oturacak oldu 6, vurulsun 6. Hündürlüğü de oldu 6. Bu zaman 6'ların 1 ile 3 ixtisar olunur ve cevap 72 olarak tapılır. Həcmi olur 72 santimetre kub. Həqiqətən maraqlı sual idi. Növbəti suala baxaq. Köklə bağlı belə bir sual var. Bir hesablayın. Üzerinde 6 verilir. En yaxşı üsul bilirsiniz nədir? Baxın. Bu ifadəni belə yazıram mən. 2 üzerine gelsin kök 3. Bunların işim yoxdur. Bunları olduğu kimi saxlayıram. Üzerine gelsin. Bunu da yazıram belə. 2 çıxılsın kök 3. Bunların üzerinde yazdıram 2. Ve bunların hamısının üzerinde 3. Yani elə bir ki 6'nı parçaladım. Bu cür yazdım. Yeniden 3'ü 2'ye vursam. Bu 6'nı verecek. Əsas məqsədim burada sadələşdirmə yaparmaq. Baxın burada 2 olandan sonra artıq müxtəsər ümumi düsturu kimi açmaq olar. A plus B'nin kvadratıdır da elə bil. Burada qeyd. A plus B'nin kvadratı necə açılırdı? A kvadrat plus B kvadrat plus 2AB. O qaydanı tətbiq edərik. A kvadrat birincisinin kvadratı, yəni bunun kvadratı yüksəltsək, kök ilə ixtisar olunacaq həmən bu kvadrat. 2 plus kök 3 olduğu kimi kökten çıkacak. Yani 2 plus kök 3. Sonra üzerine yazsın b kvadrat. B de hemen budur da bakın. Bunun kvadratı olsa yeniden. Kvadrat ile kök ixtisar olunacak. Ve ifade yadınıza saklayın. Hem ki ikinci dereceden çıkan da modula girmeli olur. Bu ifade modul da müsbət çıxır. Bilirsiniz neye göre müsbət çıxır? Çünkü 2'nin köke salsak olacak kökte 4. Kökte 4, kökte 3'den büyüktür. Çıxanda müsbət etdiyindən elə sadəcə olaraq 2 çıxılsın, kök 3 kimi yazmaq olar. Fikir verseniz birincisindən yemən modul sözünü işlətmədim. Çünki toplama var arada. Heç bir çıxma yoxdur. Yəni burada mənfi söhbəti ola bilməz ona görə. İndi 2 çıxılsın, kök 3 kimi bu da çıxdı. Bir ədəd qaldı bizdə 2AB. Üzərinə gəlsin. 2 vurulsun, A'nı B'ye vurmalıyıq. Baxın, bunlar birbirine vurarıqsa əgər. Böyük kökü de olacak tabii ki. Yani 2 plus kök 3'ü vurmalıyıq. 2 minus kök 3'e. Bu da a plus b vurulsun a minus b'dir. Bakın. A plus b vurulsun a minus b. Bu da a kvadratı çıkılsın b kvadratı kimi hesaplanır. O zaman olacak. 4 çıkılsın 3. Yani bize 1'i verecek. Kök altında 1'den de yani bunun yerine 1 olacak. Kök altında 1. Burada 1 kök çıkır. O da 2'ye vurursa yalnızca 2 olacak. O zaman olacak ifademiz böyle. 2 plus kökü 3 plus 2 minus kökü 3 plus 2. Ve hamsın üzerinde de 3 kalmıştı. Bunu unutmayalım. Şimdi bakın kök 3'ler silah olunur. 3'e de 2 var. Yani bunlar biz toplasak 6 verecek. 6'nın kubunu hesaplamalı olarak.
Bu da bize 216'ı verecek. Cevabımız oldu 216. Hakikaten maraqlı suallar idi. Maraqlı suallara baxmağa çalışdıq. Sizlere dəstək olmağa çalışdıq. Sizleri bizi izləməyə kanala abunə olub, videonu bəyənib və paylaşmağı unutmayın. Onlayn hazırlıqlarımıza qeydiyyat üçün ekranda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilirsiniz. Sizlere uğurlar arzu edirik. Sağ olun, əziz şagirdlər.